Kime şikayet edelim? Derdimizi kime söyleyelim? Bu hükümette bize yer veren yoktu. Fəhləli eləyir de kardeş, ne istiyoruz? Balamız doğuşan balası zatsa, aparaq kələmdən zaddan verir, kələm gizin. Kələmin de kilosu 40 kəpikdir. Onu da almaq olan şeydir öyle. Bu ölçənin başçısı var, bu ölçə yersizdir. Olmur axı. Bu ölçə yersizdir. Biz işləmişik burada, bunun arxası kime bağlıdırsa bilmirik. Ama bu deyir ki, mən belə qiymətini hesab edirəm. Yani ged əlin haratatıza şikayet edirəm. Bu ölkənin ən azından 50% istəyirik. 60% istəmir. 50% istəyirsin, bizə bəs eləyir. Biz yersiz ölkədə yaşam. Əliyev sənə. Saatdıranın qaran ölkəninde yaşayalım. Mən burada fəhlə işləyirəm. Neçə gündür burada işləyirik. Bir köpük pılalanmırıq. Piyada da getdiyimiz günlər olub. Piyada getmişik, nə bilim. Allah and olsun indi. Göstərəcəm, utanmayacağım. Bununla abid eləmişik biz. Neyse gündür. Bak dolu da oralar. Gedin çıxın baxın. Bundan abid eləyib işləmək olar 10 qəpikdir biri. 1 manat gücünlə düzəldirir, 1 manat gücünlə düzəldir. Bunu alıb biz yiyirik. Abid eləyirik bunu. Haqqımızı istəyirik. Biz heç kimdən artıq pul istəmirik. Gətsinlər haqqımızı versin. Bizim evdə balalarımız açdır. Biz istəyirəm. 3 manata verilmişik. Bəli. Müharibədə özüm iştirak eləmişəm. Apel dostlarım olmuşam. Cəmilin evdə balası toxdu ama bizim evdə balalarımız açdır. Bu da mənim əlilliyi vəsiqəm. Mən lazımdır, mən gəlib burada işləyim. Mən də bir şey pul kazanmaq üçün gəlmişəm də oradan. Üçüncü qrup. Üçüncü qrup. Həbboğlu, Səliyan rayonu. Səliyan rayonu. Gəlmişik burada iş danışmışıq. 3 manata malyar işi. Mən də yığmışam usta yoldaşlarımı, gəlmişəm bura çörək kazanmağa. Deyir ki, mən sizin pulunuzu 1 manatdan verəcəm. Biz də qanı döyürük. 1 manatdan ailə saxlamaq olmur. Hamı gəlib evindən 5 manat çörək kazanmağa. Hamının evində problemi var. Yəni problemsiz adam yoxdur burada. Kirayədə qalır. Hamı kirayədə qalır. Bir əli sara çatır, gedin işləyir, tüz eləyir. Evimiz axşam hamı çörək aparmalısı ilə evini. Elə görür də kisət deyirəm, hamı çörək aparmalısı ilə evini. Bizim balamız doğuşan balası da diyor ki, aparaq kələmdən zaddan verək kələm yiyisin. Və kisət deyirəm. Siz neyə sayda alınır? Biz de ki bu uşaq kardeşlerle herhangi bir yeri gelin, bir aydır. Sirkət edir. Bir ayda kardeşim. Mən nətər ondan pulumu istiyorum, ona versinler şurada mənə deyirsin. Çok fark var. Sirkət verir 2 manat 50 qəpiyə. Bu bizi de alladıb, gətirib bura 3 manatdan sizə iş verəcəyi. Hal-hazırda bizim başımızı yastığa qoyub, deyir ki, mən verəcəm, verəcəm. İndi də 22 gündür, hal-hazırda bir aya çox yaxındır ki, biz burada işləyirik. Ama bizim haqqımızı, yəni mənimsəyirlər, konkret mənada mənimsəyirlər. Elimizin pul qazanır. Bizim hal-hazırda cibimizdə bir qəpiyimiz də yoxdur. Başqa nə isə qazanacağı yox. Mazor, elimizin mazoru ilə qazanır. Hər bir ailəsi var, uşağı var, hər bir problemlə gəlib bura. Kiminsə problemi olmasa gəlib. Mən Ağaməmmədov Vəsəvər Tofiqoğlu Sabirabad rayonundan gəlmişəm. Bu ustalar da mənim qardaşlarımdır, həm yoldaşlarımdır, hamısı əlinin qabarından qazanc qazananlardır. Gəlmişik bura haqq qazanmağa, iş görməyə, görmüşük işimizi. Biz 100% işi 3 manat məbləğində Cəmil müəllimlə danışmışıq. 3 manata danışmışıq ki, 100% işi təhvil verəcəyik. İşin 60%-ını görmüşük, bizlə danışıb 15 gündən bir sizə ödəniş olacaq. İşin 60%-ını görmüşük və o ödənişlər olmayıb. Biz obşiliyi də hamımızın deyir də haqqımız 17.000 manat, 17.900, 18.000 manata yaxın iş görmüşük burada. 60%-ını hesablamıram, 50%-ını hesablayıram, 18.000 manatlıq iş görmüşük. Yəni 60 görsük də 50 ilə götürək də. 18.000 manatlıq işə qarşı da bizə verilib 5.000 manat, it qabağına tullanan kimi 200 manat, ən çox 30 nəfər işçi arasında ən çox aldığımız məbləğ 1700 manat olub, 1800 manat. 30 nəfər adama qarşı. Yəni ayın 5-indən bura çalışırıq. Bizə danışıq belə olmuş ki, Cəmil müəllimin 22-sə ödəniş olacaq. Dedi 22-si olacaq. Biz də insan kimi başa düşdük. 22-si olacaq. 22-sini gözlədik, sabah olacaq. Sabah gündə sabah açırıq biz burada bu torpağın üstündə əziyyət çəkirik. Mən evimə, ailəmə, atama cavab verə bilmirəm. Öz atama aldatmağa bu üzümdən bar gəlmir. Hər gün aldadıram. Ata sabah gələcəm, sabah gələcəm. Mən yol pulu tapa bilmirəm ki, gedə bilim. Bu işçilər də mənim sayəmdə yığılıb bura mənim başıma. Bunlar da öz qabarları ilə pul qazanan insanlardır. Bunlara da biz 6 nəfərə, 26 nəfər uşağa dünən gətirib 50 manat, 7 tamamda pul verib bizə. 6-da halbuki iş bağlanır. 7-də kimi asfaltın qırağında küləyə döyünmüşük. 7 tamamda 50 manat pul gətirib verib, oturub maşına çıxıb gedib. Konkret bizə saymamazlıq eləyir. Bizə də deyir ki, indi mən haqqımı tələb eləyirəm. Deyir ki, ged əlin uzun ara, hara uzundur. Siz orada iqinə. Mən də gəlmişəm,
Mən də sizi çağırmaqda məqsədim budur ki, biz də kömək edirik, xahiş edirəm. Haqqımızı alaq, biz də gedək ailəmizin, uşağımız olsa. Bir ayda evimizdə işimizdə olmuşuq, bir manatın yəsi döyürük. Yox, belə söhbət əsasında işləmişik. Yəni, bu insanlar məncə şərəfsiz insanlar deyir ki, gəlib danışsınlar, hamı danışıqla işləyən insandır. Ümumiyyətlə, 16 ildir mən çalışıram bu sahədə, usta kimi. Livo yerdə, yəni kontaktla iş görməmişəm. Danışıq əsasında iş görmüşəm. Hamı ilə də mehribancasına işləmişəm, halallaşmışam, ayrılmışam. Haqqım olub, haqqım veriblər, olmayıb, verməyiblər, sağ ol, sağ ol. Cəmil müəllim dediyiniz. Cəmil müəllim dediyimizdə ki, burada idi, indi siz gəlməmişdən 5 dəqiqə, 10 dəqiqə qabaq. Mən onun üzünə demişdim, çəkiliş gəlir. Biz haqqımızı tələb eləmək istəyirik, haqqımızı almaq istəyirik, evimizə getməliyik. Hamı bir ailənin başçısıdır burada duran kişilər, hərəsi bir ailənin başçısıdır. Bir ailənin çörək aparandır. Bu insanlar daha konkret, bir sözüm qarışıq. Mən şəxsən 5 nəfərə bir dənə quru çörək yemişəm dünən abidə. Yəni burada haqqım ola-ola mən az qalıram. Niyə görə qalmalıyam ki, mən haqqımı istəyirəm. Nə mənim şirkətdən də şikayətim yoxdur. Şirkət buna ödəniş elədi, eləmədi. Şirkətlə ümumiyyətlə şikayətim yoxdur. Çünki danışmamışam şirkətlə. Mən bu insanla danışdığıma görə bu insandan istəyirəm haqqımı.